Azad olunmuş ərazilərdə daha 68 mina aşkarlanıb. Anamadan verilən məlumata görə iyulun 23-dən 29-una kimi icra olunan əməliyyatlar zamanı Tərtər, Ağdam, Laçın, Füzuli, Şuşa, Qubadlı, Xocavənd, Cəbrayıl və eyni zamanda Zəngilanda 61 piyada əleyhinə mina, 7 tank əleyhinə mina, 160 partlamamış hərbi sursat aşkar olunub. 516.046 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.